Muxtar Respublikada ictimai siyasi, elm, təhsil, mədəniyyət sahəsində fəaliyyətiylə seçilən qadınların şəhid ailələrinin iştirak etdiyi konsert başlamadan əvvəl iştirakçılar teatrın foyesində təşkil olunan sərgiyə baxıblar. Naxçıvan Şəhər Uşaq Musiqi və İncəsənət Məktəbinin xoreografiya ixtisası üzrə müəllimi, layihə rəhbəri və baletmeyster Fatimə Kazımova və məktəbin müəllimi Aysel Axundova çıxış edərək, ölkəmizdə, eləcə də Muxtar Respublikada xoreografiya sənətinin inkişaf yolu və məktəbin bu sahədəki uğurlarından bəhs ediblər. Vurğulanıb ki, məktəbin balaca xoreografları ötən il ölkəmizdə ilk dəfə təşkil edilən ümummilli lider Heydər Əliyevin anadan olmasının 100 illiyinə həsr olunmuş Uşaq İncəsənət Festivalında solo nominasiyası üzrə 2-ci və 3-cü, kollektiv nominasiyası üzrə 3-cü yerin qalibi olublar. Çıxış edənlər Əlamətdar Gün münasibəti ilə qadınları təbrik ediblər. Sonra Uşaq Musiqi və İncəsənət Məktəbi şagirdlərinin ifa etdikləri rəqs nömrələrindən ibarət video şərh nümayiş olunub. Konsert zamanı məktəbin istedadlı şagirdlərinin təqdimatında milli rəqslərimizdən Mirvari, Turacı, Üzümçülər, Ayqaşı Gözü Qaraqız, Tənzərə Yallısı, həmçinin xarici bəstəkarların əsərləri təqdim olunub. Naxçıvan Dövlət Filarmoniyasının kamera orkestrinin solisti Emin Hüseynovun ifasında səslənən ana mahnısı və nümayiş olunan səhnəciklər alqışlarla qarşılanıb. Doğma səsi ömrü günü Azərbaycan mədəniyyəti həssas qadın qəlbinin, qadın zəkasının və bir nadir qadın müdrikliyin əks etdirən güzgüdür, söyləmişdi milli liderimiz. Bugünkü tədbir də qarşıdan gələn qadınlar üçün bir töhfə idi, zəngin bir töhfə idi. Qarşıdan gələn 8 Mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə bütün xanımlarımızı təbrik edirəm. Bugünkü tədbir də İncilər rəqs qrupunun bədii rəhbəri Fatimə Kasımovanın təşkilatçılığı ilə təşkil edilmiş çox gözəl bir rəqs qrupuydu. Bizim mədəniyyət incimiz idi. Burada bu rəqsdə həm mədəniyyətimizi, həm tariximizi əks etdirən çox gözəl rəqs nümunələri izlədik. Naxçıvan Şəhər Uşaq Musiqi və İncəsənət Məktəbinin xoreografiya şöbəsinin 8 Mart Beynəlxalq Qadınlar Gününə həsr olunmuş tədbirini başa vurduq. Biz də öz peşəmizlə Muxtar Respublika qadınlarını bu cür təbrik etdik. Tədbirimiz 2 ay ərzində başa gəldi. Mən də öz növbəmdə bütün qadınlarımızı təbrik edirəm. Hər birinə uzun ömür, uğurlu yol, müvəffəqiyyətlər arzulayıram. Oruc Mirzəyev, Atabəy Səyyad, Orxan Sadiqov, NTV Xəbər.